Namiz Mehdiyev, vicdansızsınız siz. Siz kiminsə balasının, nəvəsinin ölümünə bahis olan bir insansınız. Demokratik Azərbaycan Dünyası Partiyasının keçmiş icra katibi Sevda Qələndarova kanalımıza müraciət edərək Prezident Administrasiyasının keçmiş başçısı Ramiz Mehdiyevdən şikayetçi olduğunu deyir. Vətəndaş iddia edir ki, Ramiz Mehdiyevin göstərişi ilə Azərbaycandan Gürcüstana deport edilib və sonra 6 il 6 ay Türkiyədə yaşamağa məcbur qalıb. O, bunu sürgün həyatı kimi qiymətləndirir. Sevda Qələndarovanın sözlərinə görə o, deport edildikdən sonra maddi və mənəvi sıxıntılar, işsizlik, qürbətdə ağır çətinliklərlə üzləşib. Nəvəsindən və ailə üzvlərinin bir neçəsindən ayrı yaşamağa məcbur qalıb. Biz 2013-cü ildə qurultay konferans keçirdik. 2013-cü ildə Mehriban xanımın namizədliyini irəli sürdük prezident seçkiləri dövründə. Mehriban xanımın namizədliyini irəli sürdük. 2013-cündə bu namizədliyi verəndən sonra bizə artıq sakin-sakin, sinsi-sinsi təzyiqlər başladı. Administrasiya çağırılmadan sonra? Administrasiya çağırılıram. Demək olar ki, dəfələrlə çağırıldım. Mehriban xanımın namizədliyi ilə bağlı. Adını qoymurlar namizədliyi ilə. Nə inirsiniz, nə iş görürsünüz? İndi iş burasındadır ki, çağırırlar, amma sözün əsl mənasını demirlər. Əsl mənasını demirlər ki, məni niyə çağırırlar? Oca, mən də bilirəm fakt mənim Mehriban xanımın namizədliyi ilə bağlı. Çünki ən qədər partiyalardan da, EGT-lərdən də, qurumlardan, təşkilatlardan bizə qoşulmaq istəyənlər var idi. Artıq Ramiz Mehdiyev kimləri çoxları sirkələnirdi. Çünki onların özləri bilirdilər ki, yaş hədləri Mehriban xanım dövlətə gəlsə, bunların yaş hədlərinə görə bunlar oturmayacaqlar. Bunu gözəl bilirdilər. Mehriban xanımı sevdiyim üçün çəkdiyim ağırlardan, acılardan danışmaq istəyirəm. Mehriban xanımın sevdiyimiz üçün bizim başımıza bəlalar gəldi. Mehriban xanımı sevdiyimiz üçün mən demirəm, bugün də sevirik. Bugün, sabah, yəni gələcəyi yenə də sevirik. Çünki biz bir əqidən insanlarıyıq. Ramiz Mehdiyev, sizə demək istəyirəm. Siz evlatlarınızı bu qədər sevirsinizsə, siz niyə insanlara bu qədər zülüm elədiniz zamanında? Zamanında niyə bu qədər zülümlər elədiniz? Çünki ən zülüm elədiklərinizin içində də biri mənəm. Mən Mehriban xanımın namizədliyini verdiyim üçün və əhatəmlə birlikdə, mən tək verməmişəm, bunu xalq istəyib, xalqın istəyinlə hərəkət eləmişəm. Bu Mehriban xanımın sevgisini bizim içim, yəni ürəyimizdə qalmaması üçün, yəni millətin sözünü dediyim üçün sən məni sürgün elətdirdin. 6 il, 6 aydır mənə cəhənnəm həyatı yaşatdırdın. Sən Ramiz Mehdiyev elədin bunu. Bugünkü günü deyəsən ki, mən o qədər siyahı tutubsan, bir siyahı tutubsan ki, bu qədər insanları məhkəməyə verəcəm. Mən isə mənim həyatımı, 6 il, 6 ayımı, balalarımın pərəsəng olmasını, bütün pərakəndə yaşamasının, yəni ki, çəkdiyim əziyyətləri, məni elə bir ki, ən əsası da bilirsiniz nədir məni ağrıdan? Məni oğlumla partiyadan çıxanda Ramiz Mehdiyevin tapşırığı ilə, niyə Ramiz Mehdiyevin deyirəm? Çünki özlərini bilmədən itirdilər, ağızlarından çıxanlar oldu, götürənlər. Məni 6 nəfər adam, mən yəni o qədər bir böyük bir qüvvə idim ki, 6 nəfər adam yanları silahlı, mənim blokumda taksidən düşmüşəm, oğlumla ikimizi belə 6 nəfər, ikisi blokdan çıxır, dördü maşından çıxır, gəlirlər bizi götürürlər, yəni gizli. Bu oğurluq sayılırdı. Oğlum Bakıya döndü, məni gecənin qaranlığında Gürcüstana sürgün elədilər. Gürcüstana sürgün elədilər. Mən buna deport demirəm. Mən sürgün həyat yaşadım bu 6 il 6 ayda. Sürgün elədilər. Yolda qorxu keçirdilər ki, mətbuat yan yörələrində olar. 3 nəfər şəxslə apardılar. Yolda telefon zəngi gəldi. Məni yolda aparan uşaqlara zəng gəldi. Dedilər ki, Aqsaqqal sizi rütbənizi qaldırdı. Sevda xanımı deport elədiyinizə görə. Deport eləməyi apardığınıza görə. O uşaqlara rütbə verildi. Həmin oğlanın birini də dəqiq tanıyıram. Hətta uşaqlarım da getmişdi, oğlum, qızım da getmişdi, gedib görüşmüşdülər. Özü də boynuna alıb ki, həmən aparıb yola salmışdım. O, çünki arada kuryer idi, kağız aparıb gətirən idi məni aparan adam. Bugünkü günü vəzifədə oturub, çünki siz mənim göndərtdirməyimə görə ona vəzifə verdiniz. Vicdansızsınız siz. Siz kiminsə balasını, nəvəsinin ölümünə bahis olan bir insansınız. Niyə onu demək istəyirəm? Çünki mənim oğlum o gecənin həyəcanından 4 saat yarım şəkər xəstəliyi tutdu. Bax, bu imeni həmin gecənin həyəcanından. Bəli, məni qaçırdanda o həyəcandan deyir, ən çox qorxduğu mən olmuşam ki, mənə nəsə şey olar. Oğlum şəkər xəstəliyi tutdu. Görüm, mənim necə içim canım yanırsa, sənin də canın yansın, Ramiz Mehdiyev. Çünki mənim oğlum 4 saat yarım ayılmadı. 4 saat yarım alim yanına sonra mən nə ağlaya bilirəm, nə bir şey eləyə bilirəm, nə hərəkət eləyə bilirəm. Diz üstə çökmüşəm, həkimlər gəlib üstünə ağ çəkirlər mənim oğlumun, yəni ki, həyatdan çökmüş kimi.
Bütün qonu qonşu da şahiddir, hər kəs şahiddir. Mənim ondan sonunda oğlum elə bir kini nəfəs almağa başladı. Səni görüm elə bir nəfəs almağa həsrət qalasan, Ramiz Mehdiyev. Çünki məni sinəmdən vurmusan, məni çox acı yaralara səbəb eləmirsən. Ramiz Mehdiyev, səni məhkəməyə verəcəm. Bir də məni ən çox ağrıdan nədir? Şey, Gürcüstan vətəndaşlarını sizin münasibətiniz, sənin, siz təki sənin kimiləri o boş günlərimizi hədər eləmişik, sizi vəzifə başında saxlamışıq. Sizin kimiləri əsl türk deyilsiniz siz, sizin qanınızın yarısı xarabdır deyil. Amma mənim öz şəxsi qanım, mənim kimi borçalılar var, borçalıdan Gürcüstandan olanlar, onlar əsl atalı, analı türkdürlər. Allahdan iki şey istədim. İki şey istedim Allah'ımdan, kurban olum Allah'ımdan. Allah'ımdan iki şey istedim. Bir səbir istedim, səbirli olum, yəni dəli olub başıma hava gəlməsin. Çünki həqiqətən o həyatı kim yaşasa həqiqətən dəli olar. Gör 17 yaşından Bakıda yaşasan, 17 yaşından sonra səni sürgün eləsinlər. Nə olsun ki Gürcistanda doğulubsan, amma bilmirsən heç nəyi, heç nə anlamırsan, heç nə bilmirsən. Sağ olsun Türkiyəni ki qucaq açdı bizi, orada işlərlə təmin elədilər. Yenə də qan qardaşlarımız. Bugün o xaricdə olan uşaqlar ki var, blogerlər. Onları bugünə prezidentə qaldıran Ramiz Mehdiyev olub. Niyə? Agresivləşdirən. Bəli, agresivləşdirən. Məsələn, mən Allahdan bayaq onu demək istedim. Allahdan iki dilək istədim. Bir səbir, bir də ki, Ramiz Mehdiyevin mənim günümə düşüb, bugünkü günü, bax, bugün çəkdiklərini görməyi, yəni ölmüyüm, bugünü görüm. Onu istəmişdim Allah Taaladan. Bunları gördüm. Səbirdə Allah Taala məni öldürmədisə də, bura gətirib çıxardımsa da, mən yenə də xanımın da, prezidentin də arxasında bazı ayla varam. Amma mən o blogerlərə onu demək istəyirəm. Onlar bizim qardaşlarımızdır. Onlar bizim canlarımızdır. Onlar da bizim bacılarımızın balalarıdır. Amma sən bugün o uşaqları didərgin salıbsan. Ramiz Mehdiyev, sən salıbsan onları. Onları bugün həyata agresiv yanaşmaqlarının da səbəbkarı sənsən. Niyə sənsən deyirəm? Çünki onların birini tutdurdun, birinin anasına ağlar qoydun, birini belə elədin, birini elə elədin. Onlar bugün dövlətə agresiv yanaşmaqlarının səbəbkarı hamısı sizsiniz. Siz Ramiz Mehdiyevsiniz və sizin əl altılarınızdır, o baş kəsənlərinizdir. Siz qan sorursunuz. Qanları sorursunuz insanların canından. A kişinin oğlu, mən o qədər əsəb keçirdirəm ki, gör, Ramiz Mehdiyev, mən səni məhkəməyə verəcəm, Ramiz Mehdiyev, mənim mənəvi haqlarımı tapdaladığın üçün, mənim həyatıma ziyan vurduğun üçün, 6 il, 6 ayımın mənəvi həyatımda sən mənə zülüm eləmsən. Deyirsən ki, onları məhkəməyə verəcəksən. Siz pulun içində oynaya məhkəməyə verirsiniz. Mənə sənin nə pulun lazım demir. Amma səni məhkəməyə verəcəm ki, mənim mənəvi həyatıma ziyan vurmusan. Mənim ailəmi pələsəng eləmsən. Məni bütün, necə deyim, yəni mən yaşamamışam. Mən bu 6 ay yaşamamışam. Ölü bir cəsəd olaraq olmuşam. Bugün də gəldim, amma yenə də çıxmayacağım. Nə mətbuata, nə heç yerə. Amma sizin o cəmaatı məhkəməyə verirəm sözü, siyahları görəndən sonra. Dedim ki, öz içimdən keçirdim ki, Ramiz Mehdiyevdə mən mənəvi haqlarımı tapdaladığı üçün məhkəməyə verəcəm.